Əzliyimdən Qaradağın Araz qırağında, Araz yaxınlığında Şeyx Hüseynli adında bir kənd var, Şeyx Hüseynli. Orada anadan olmuşam. 5 il orada yaşayandan sonra Asancıl köçdülər. Onun yaxınlığında bir ayrı kənd vardı ki, bir zaman orada ermənilər yaşayardı. Sonra onlar dağıldılar, getdilər. Vinədə olmuş. Yani uşaqlıqdan da orada olmuşuq. Yani ben 13 yaşımdan ben gelmişim Tehran'a. Yani orada biz bir müddət orada dərs oxuduq. Sonra bir müddət Kəleybərdə oxudum. Oradan getdim ben Tehran'a. Tehran'da da hududən bir 68 yaşım Tehran'da olmuşam. 68 yaşım taşınmışam bura. Gəlmişim bura. Burada da Zindəcanlıq təhsil vermişəm, qalmışam burada. Bir üç il bundan qabaq bir daha getdim Tehran'a. Tehran'dan sonra dubara köçürərim, gəldim. Şimdi buradayım, Təbriz oluram. Mən gözümü açandan evimizdə saz görmüşəm. Mənim əmim, mən təvənin laf o yaxşı aşıqlarından biriydi. O bir yaxşı ustad aşıqlarından biriydi. Aşıq Eynullah ki, indi əlbəttə o cür aşıqlıq eləmir. Vəli o zaman elə o mən təvənin o adlım aşıqlarından biriydi. Aşıq Eynullah Mehdipur. Elə gözümü açandan onun sazı ilə böyümüşəm, onun sazının səsi ilə. Sonra yavaş-yavaş radyolardan, radyo səsi lərindən, məsələn, Bakı radiosundan, Aşıq Ədalətin sazından, Kəmandarın sazından, Aşıq Əmrahan Hüseyin Sarajdan, bunların sazlarından da istifadə eləmişəm, yəni qulaq asmışam bunlara da. Və burada da bizim böyük aşıqlarımızdan, bizim öz məntəqəmizin aşıqlarından vardı. Rəhmətli Aşıq Xeyrullah, rəhmətli Aşıq Polad. Əxirən bizi bir yaxşı bir aşıqımız rəhmətə getdi. Aşıq Əbdüləli ki, bura elə bizim məntəqənin o yaxdı binəm aşıqlarından idi ki, onların da biz daimə onların kasetlərindən, onların ya məclislərdə olanda, cətlərdə, toylarda olanda biz onların öz səslərin yaxından eşidirdik və görürdük. Bunlar bizdə bir o hissi yaratdı və elə uşaqlığımdan da mənim əlaqam bu saz idi. Çünki bu sazın səsi ilə böyümüşdüm. Vallahi hünər bir böyük elm idi, müxtəlif sahələrdə. Bu, mənim öz gücüm çatmaz ki, ona məsələn açıqlayam, onun üstündə oturam məsələn. Vəli, bunu bilirəm ki, bir böyük bir elm idi, çox bir dərin bir elm idi. Bu elmə qərq olanlar ki, çətin bunun içərisindən nə zat tapa bilərlər. Və onlar üçün qərq olmayıblar, heç mən deyirəm qərq olmasınlar bu işə üçün çətindir. Yəni, onun da özünün bir dənə çətinliği vardı bu işdə. Vəli, vaqiyyət odur ki, mən fikirlərəm ki, Allahın yaratdıqlarından gözəl, tərin bir dənə də bu həmin hünər
hünərdir ki, Allahın vaqiyən yaratdıqlarının laf o gözəlidir. Mənim öz istəyimi deyirəm üçün, Allah özü də məsələn, gözəlliyi sevib bu dünyada, məsələn, hər cür mütənəvvə yerlər, gözəl yerlər, gözəl nəqşələr və insan da ondan götürüb gözəl nəqqaşlar, onlara baxıb dağlarına, daşlarına, yaşayışlara, bunlarda gözəl-gözəl hünərlər, əsərlər yaradıb. Və bu gözəllik əslində elə, yəni, mənim öz nəzərimə Allahın o gözəltərin bəxş etdiklərindən biri də bu hünərdir. Mən ayrı bir söz deyə bilmirəm. Aşıq musiqisi hər bir millətin özünün bir əsl musiqisi olub ki, laf ilk musiqisi olub, yəni musiqilərinin kökü olubdur. Biz bunu ki, danışaq, şahit neçə min illər bundan qabağın bəhsidir. Ki, bu bizim öz əsl musiqimizdə, laf o musiqimizin kökü elə budur. Yəni, o biri musiqilərimiz bundan aralanıbdır, bundan faydalanıbdır. Bu musiqi deyə biləm ki, bizim millətin, bizim xalqın, bu Azərbaycan xalqının, ya bu türklərin demək olar ki, o əsil musiqiləridir. Türklərin yaşamaqlarından, zindəcanlıqlarından, ya zindəcanlıqlarının müxtəlif, məsələn, sahələrində təsir olub, təsir götürübdür və bunu götürüb çalanlar müxtəlif yerlərdə təziyələrdən tutmuş da, zəncilərdən tutmuş, toylardan tutmuş, hamısını deyiləyə bilib ki, bizim bu millətlə neyləsin, qabağa gəlsin. Ona görə bizim bu elə, siz bizim havalarımıza baxsanız, aşk havalarına məsələn diqqət eləsəz, bunlar bizim tariximizi deyirlər, bunlar bizim yaşadığımız yerləri hətta deyirlər. Bu nəlbəttə mənim sözümdə böyük musiqiçilər, böyük musiqidanlar, böyük alimlərin sözcüsü. Qulaq arasında musiqiyə kamilən baxır görür bu musiqinin içərisində nə vardır. Bəzən bu musiqini, əsən bir dənə musiqiyə elmi tanımırlar. Həmən o mənim nəzəmi at səsi, bir o şəmşir səsidəki bu musiqidə var. Nəzəmi gələn də o elmi musiqidir. Bəzən deyirlər, yox, baba, elə qəfədə çalarlar, toyda çalarlar, dağda çalarlar. Büzürdü nəzəncə, ya qeyr az budur. Valla, o cür təbliğ olub da. Müfəssifanəm, xeyr, o cür dəyir. Mənim ehtiqadım o dəyir. Bəyək, əvvəl də ərz elədim ki, bu musiqidən Üzeyir Hazreyev Şumadam şəxsiyyət sahanısı var vaqan musiqidə. Bunun əsərlərin dünyanın böyük-böyük, məsələn, salonlarında böyük-böyük orkestrləri icra edibdir ya Fikrət Əmirovun. Bunlar bu musiqidən götürüblər yəni işləri. Necə? Yəni bu, məsələn, elmi də. Əsələn, nə mənə ola bilər ki, elmi bir şey olmuyor, bax. Onun o gözəllikdə səsi, onun o gözəllikdə fasilələri, məsələn, fasiləy səsləri, o gözəllikdə köşüyü, məsələn, o fasilə ilə. Bunu bilirsən, mənim öz nəzərimə o adamlar ki, çalıblar mütəəssifanə. Yəni, indi nəcür olubdur? Əksərə, məsələn, daha elə, mən özüm də bir dənə odur çalmışım. Vəli, görmüşəm ki, bunu elə budur.
gedib bunun elmi səslərini, elmi usullarımızı öyrənməsə olmayıb. Getmişəm, öyrənmişəm, o biri musiqilərlə gətirmişəm, bunu müqayisə etmişəm, görmüşəm valla. Onlardan kəmi səslikdə heç bir az da bəlkə artıq. Və bunun fasiləyi səsləri koromatikdir. Çox, məsələn, iki dənə bizim az səsimiz vardır. Bu, kamilən elmi bir musiqidir. Fasiləyi köhləri o qədər üsuludur ki, hətta mən bunu cürətlə deyə biləm, tardan üsuludur. Yəni, bunu o adam, onlar ki, deyirlər, ya ihtilatları yoxdur, ya bir sözlər eşidiblər, gedibdir. Məsələn, mən də aşıqlarımızdan görmüşəm, bir deyə bax, bunun məsələn, köşkünün fasiləsi nədir? Məsələn, cavabı olur, fasilə olmaz, elə bunu elə belə salırlar. Çünki özü bir şey bilmir ki, gələk, məsələn, bunu not bilmir ki, deyə bilərsən, ya fasilədən əsələn bir beytidə bir şey oxumayıbdır. Bu elə o cür quşuyur, gəşibdir, laf qəşək, salıb qəşək, açıqdır. Amma da bu vaxtda not bilməyirsə, ona cavab verə bilməyirdik. Və o cür təsir olur ki, məsələn, bunun elə, məsələn, notu zad olmaz, dərha, ki, baba. Bunun əlan 2 oktav yarım fasiləsi var da, balabanın 1 oktav, 2 not fasiləsi var. Balabandan da gözəl sazdır. Balabandan da, deyirəm, balabandan da məsələn vüsətli bir sazdır. Dərha ki, hələ o ki, məsələn, balaban, yəni ne işi bunların hamısından məsələn vüsəti azdır və ya ne pisdir və ya balaban pisdir. Balabanı böyün dünyanın hər tərəfində məsələn bir gözəl bir musiqi qəbul edir. O səs ki, balabandan çıxır, heç alaqlı musiqidə o gözəl səs yoxdur. Sadə 71-dən mən təhsil tutdum ki, başlayan buna bir dənə bir kitab yazaq. Çünki bu kitab yazılmasa olmayacaq. Və bunu yazmaq çox çətin idi mənə. Buna görə ki, əvvəl bir iş idi. Bunun pozisyonları, məsələn, tapmaq, bunun pozisyonları, məsələn, qanunun üçün nədir, odur qabağa getmək. Mənə deyim, fəqət pozisyonlarını ötürüb bu sazım, 3 ildən fəqət elə olaraq fikirləşdim. Gətdim, bunda bir dəyişikliklər verdim, 2 dənə simin dəyişdirdim, bəmsim qoşdum. Bəmsim ona görə idi, bir vüsətinin çoxalmağına görə idi, biri buydu. 4 dənə, məsələn, səs artırdı əsr özündən. Əlbəttə, indi 8 dənə səsdir. O zaman 4-ü var idi, istifadə olunmurdu. İndi bir icbar o 8 səsdən istifadə olunur. Yavaş-yavaş biz bunu gətirdik, yazdıq. 3 il bundan qabaq idi ki, 3 il, 3 il olar bəli. Şimdi mən gətdim, burada inşaat aidim vardı, onların təvəssüyünlə bu kitabı çap elədik, verdik eşiyə. İndi də elə orada, burada bəzi yerlərdə, bizim Amuzşqaqda yavaş-yavaş tədris olunur, yaxşıdır. Onlar ki, məsələn, kitabla yaxşı qabağa gedirlər, yaxşı da çalırlar və o biri kitabım ki, havalar çıxır, o biri kitabım da bir dənəsi inşallah elə bir ay.